Görkəmli teatr və kino aktyoru olan Nureddin Quliyev 1956-cı il oktyabr ayının 6-sında Cəlləbad rayonunun Tahirli kəndində doğulmuşdur. 1974-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə daxil olmuşdur. Dahi rejissor Adil İskəndarovun rəhbərdə etdiyi kursu 1978-ci ildə başa vurub təyinatla Akademik Milli Dram Teatrına göndərilərək sentyabr ayının birindən aktyor truppasında işə götürülmüşdür. Romantik pafos, coşkun daxilin temperamentdə gözə gəlimli səhnə görkəminə malik bir aktyordur. Onun akademik teatr səhnəsində oynadığı rolların həddi-dudu yoxdur. Bunlardan Xoşudvanın Artavan, Şeyh Xiyabani, Sevgililər Cəhənnəmdə Visalı, Vagif, Aydın, Od Gəlin, Afət və s. kimi rolları misal göstərmək olar. Bundan əlavə aktyor Azərbaycan televiziyasında Kimin sualı vicdanla üz-üzə tamaşalarında iştirak etmişdir? Nureddin Quliyev 1998-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti, 2002-ci ildə xalq artisti fəxri adına layiq görülmüşdür. 1992-ci ildə vətəndaş həmrəyliyi partisinin üzvü olmuşdur. 2017-ci ildə Cəfər Cabbarlı mükafatına layiq görülmüşdür. 29 oktyabr 2019-cu ildə Azərbaycanda teatr sənətinin inkişafındakı xidmətlərinə görə Şöhrət Ordeni ilə təltif olunmuşdur.